Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya'da güclü partlayış baş verib. Oxu24.com Rusya mediasına istinadən xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları Novosibirskidə uçmuş 5 mərtəbəli binanın dağıntıları altından daha 2 nəfərin meydin çıxarıblar. Bununla da ölənlərin sayı 12 nəfərə çatıb. Hadisə nəticəsində daha əvvəl 10 nəfərin öldüyü bildirilmişdir. Hadisə yerində Fövqəladə Hallar Nazirliyinin rəhbəri Aleksandr Krenkov işləyir. Bu hadisə prezidentin nəzarətindədir, deyə o bildirib. Nazir yaşayış binasında baş vermiş partlayışın nəticəsinin aradan qaldırılması istiqamətində aparılan işləri yoxlayıb. Xatırladaq ki, fövqəladə hadisə fevralın 9-unda səhər saatlarında baş verib. 5 mərtəbəli yaşayış binasında qaz partlayıb. Hadisə nəticəsində 2 giriş uçub. Xilas edicilər dağıntılarını sökməyə davam edir. Prokurorluğun əməkdaşları və Fövqəladə Hallar Nazirliyinin rəhbəri də fövqəladə hadisə yerindədir. Omsk vilayətinin 2 sakininin saxlanıldığı qaz partlayışı faktı ilə bağlı cinayət işi başlanılıb.